أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا بسم الله الحمد لله والصلاة والسلام على رسول الله أما بعد sual verilir ki dezinfeksiye üçün tibbi spirtten istifade etmek olar mı yoksa necistir mi? İbn Hüseyin rahimehullah buyurur ki yaraların dezinfeksiyası üçün ihtiyaç olduğuna görə tibbi spirtten dezinfeksiya üçün istifadə etmək, yəni caizdir. Buyurur ki, deyilənə görə, yəni tibbi spirt, yəni insan ağlını itirir, amma sərxoş etmir. Əgər bu məlumat səhihdirsə, bu xamır sayılmır, içki sayılmır. Əgər səhih deyilsə, onda xamır sayılır və onun içilməsi nas və icmaya görə də haramdır. Amma digər məqsədlər üçün istifadəsinə gəldikdə isə, burada yəni ixtilaf var. Əgər biz ayəyə baxdığımız zaman, Maidə surəsi 90-cı ayədə Allah Teala buyurur ki: "Ya eyyuhellezina amanu innamal xamru vel meysiru vel ansabu vel azlamu ricsun min amali şeytani fectenibuhu leallekum tuflihun." Ey iman gətirənlər, şərab da, içki də, qumar da, bütlər də, fal oxları da şeytan əməlindən olan murdar bir şeydir. Bunlardan çəkinin ki, nicat tapasınız. Və ayədə keçən fəctənibu sözünə baxdığımız zaman, yəni onun ümuminə baxdığımız zaman, hətta içkidən qeyri məqsədlər üçün də istifadəsinin haram olduğunu görürük. Növbəti ayəyə baxdığımız zaman, إنما يريد الشيطان أن يوقع بينكم العداوة والبغضاء في الخمر والميسر ويصدكم عن ذكر الله وعن الصلاة فهل أنتم منتهون 91. آيدة Şübhəsiz ki, şeytan içki və qumarla aranıza ədavət və kin salmaq, sizi Allahı yada salmaqdan və namaz qılmaqdan ayırmaq istər. Artıq bu işə son qoyacaqsınız mı? Amma bu ayəyə baxdığımız zaman isə bunun digər məqsədlər üçün istifadəsinin icazəli olduğunu görürük. Çünki eyni səbəb, yəni illə bura mütabiq deyildir. Və buna əsasən deyə bilərik ki, yaraların dezinfeksiyası üçün tibbi spirtdən istifadə etmək caizdir. Və həmçinin bunu qadağan edən açıq aydın dəlilin olmadığı üçün və həmçinin də xamrın, yəni içkinin nəcis, murdar olmasına dəlil yoxdur. Yəni daha doğru olan görüşə görə şərab, yəni içki nəcis deyildir. Birinci, nəcasətinə dəlil yoxdur və bir şeyin haram olması onun nəcis olmasını bildirmir. Çünki zəhər haramdır, amma nəcis deyildir. Ümumi qaydaya görə də hər bir nəcis haramdır, amma hər bir haram nəcis deyildir. Və bu ayədə keçən ric sözü isə murdar nəcis sözü ilə nəzərdə tutulan mənəvi nəcislikdir. Bunu hardan yəni mənəvi olduğunu bilir, çünki orada qumardır, bütlərdir, faloxlardır. Yəni bunların hissi nəcasət olması mümkün deyil. Məsələn, büt daşdırsa, yəni daşın nəcis olması mümkün deyil. Yəni burada nəzərdə tutulan mənəvi nəcasətdir. Və həmçinin ayədə keçən ədavət salmaq, kin-küdurə salmaq istəyir və bu da həmçinin əməli və mənəvi nəcasətdir. Yəni hissi nəcasət deyil. Və ikinci dəlil olaraq onun şərabın nəcis olmamasına, yəni şərab haram olduğu zaman Peyğəmbər sallallahu aleyhi və səlləm onlara axıtmağı, şərabı axıtmağı əmr etdi və sahabələr
müsəlmanlar Mədinənin küçələrinə onu axıtdılar. Əgər bu nəcis olsaydı, yəni onu axıtmazdılar. Yəni çünki yola nəcasətin atılması qadağandır, doğrusunu.